Salam dəyərli izləyicilər, kanalımıza xoş gəlmişsiniz. Bugün Qurban Bayramıdır. Bu bayram münasibəti ilə hər birinizi ürəkdən təbrik edirəm. Bütün kəsilən qurbanları, edilən duaları Allah inşallah qəbul etsin. Mən də belə bir səbət hazırladım. Qurbanlıq xonçadır, şokolad pozisiyası var. Ümid edirəm videom ürəyinizcə olacaq. Penoplastı istəsəniz hazır kəsim ala bilərsiniz, yaxud belə list formada alıb özünüz kəsə bilərsiniz. Daha öncəki videolarımda adi isti bıçaqla kəsdiyimi göstərmişəm. Bu formada 4 ədəd hazırladım bir listdən. Ölçü olaraq 90-40 cm ölçüdədir. List formada almaq istəsəniz, inşaat materialı satılan mağazalarda olur. Bu formada ilk öncə üzərini büküb, daha sonra şokoladı yapışdıracağım. Seçdiyiniz kağız çalışın ki, şokoladların rənginə uyğun dekorda olsun. Digərlərini də eyni bu qaydada bükürəm, daha sonra üst-üstə yapışdırıram. Daha möhkəm olması üçün əvvəlcə yapışdırdım, daha sonra çöp şişlər keçirtdim. İstəsəniz bu çöp şişi keçirtməyə də bilərsiniz və quruduqdan sonra bu formada maketimiz hazırdır. İlk olaraq əlimdə belə bir qoç var, onu bəzəməyə başlayacağım və musiqilidir, onu da deyim. Üzərinə əvvəlcə məxmər parça yapışdıracağım, daha sonra kənarlarına qızılı rəngdə kant yapışdıracağım, yəni tam üst hissəni hazırlayacağım. İstəsəniz bunu etmədən sadəcə qırmızı atlas lent də yapışdırmaq olar. Künc hissələri bu formada, səliqəli formada bükürük. Daha sonra boyundan ön hissədən də əlavə kant yapışdırmaq istəyirəm. Ölçünü alıram. Onu da deyim ki, çox enlidir, belə çıxıntılı olmasını istəmirəm, ona görə kəsəcəm. İstəsəniz elə bu formada da yapışdırmaq olar. Daha sonra boynuz hissələrə belə zərli ip var, onu dolayacağım. İstəsəniz sadə saxlaya bilərsiniz. Onu da qeyd edeyim ki, boynuzu özü elədir, plastik materialdır və ara kəsmələri var. Yəni, bükmək çox sadədir, iplər elə ara kəsmənin tam üzərinə düşür. Və tac olaraq belə dəmir qaş var, onu yapışdıracağım, işləmə şəbəkə formasındadır. Daha sonra səbətimizin altlığı üçün 2 ədəd bu formada kardon aldım. Almaq istəsəniz tort ləvazimat satılan mağazalarda olur. Yəni diametri deyirsiniz, ona uyğun olaraq ala bilərsiniz. Daha möhkəm olması üçün ikisini üst-üstə yapışdırdım. Əgər şokolad azdırsa, bir kardondan da istifadə edə bilərsiniz. Kənar hissələrində kardon görünür, ona görə belə həsir kant yapışdırıram ki, daha gözəl olsun.
kənar hissələrə 200-lü skoç yapışdırıb şokoladları üzərinə yapışdırmaq olar, yaxud da tək-tək silikon kleydən də istifadə edib yapışdıra bilərsiniz. Şokoladların Melbourne, Belçikadı, onu da deyim 2 ölçü almışam, biri böyükdür, digəri nisbətən kiçik ölçüdür. Böyük ölçünü alt mərtəbədə istifadə edəcəm, yuxarı hissədə isə nisbətən kiçik ölçünü yapışdıracam. İstədiyiniz şokolad modelindən istifadə edib xonçanızı bəzəyə bilərsiniz. Ən alt mərtəbədə belə dartılan rezinim var, ondan istifadə edəcəm. Belə deyək, bu hər stəkanları üçündür. Hər stəkanlarında istifadə olunur, dartılan olduğu üçün çox rahatdır. Mən məxmər olduğuna görə səbətlərdə istifadə eləməyi sevirəm, çox gözəl görünür. Bir neçə hissədən kleyləsəz kifayətdir. Üst mərtəbəni isə qırmızı atlas lent yapışdırıb üzərinə şokoladları yerləşdirdim. Bu dəfə tək-tək silikon tapanca ilə yapışdırdım və üst hissədəki melbonları da həmçinin silikon tapanca ilə yapışdıracağım. Və bu formada son mərtəbəmiz hazırdır. Axırıncı şokoladları isə tək-tək də düzmək olar. Baxın, bu formada. Daha sonradan düşündüm ki, əlavə olaraq bir mərtəbədə əlavə eləyim. Şokolad xonçamız daha səliqəli və gözəl görünsün. Yalnız ön hissədə biraz boşluq saxladım ki, o hissələrə bantik yapışdıracağım. Bantikin orta hissəsinə belə bir güzgü dekor var. Lazer kəsim, onu yapışdıracağım. Bu dəfə sifariş deyil, hazır formada tort ləvazimatı olan mağazalardan əldə edə bilərsiniz. Və alt hissəsini kəsib götürəcəm. Çünki bu tortun üzəri üçün nəzərə tutulub ki, torta batırmaq olsun. Ona görə də alt hissəsini qırdım. Əlavə olaraq zərli lentdən arqanza lentdir. Bir ədəd də bantik hazırlayıb orta hissələrə yapışdırıram. Son olaraq xonçamıza qoçu əlavə eləyəcəm və qaşları sona saxlamışdım. Əlimdə deyildi, kursda qalmışdı. Ona görə işimi yarımçıq saxlamalı oldum. Bu formada qaşı yapışdırandan sonra qoçu da xonçamıza yapışdırıram. Bugünlük bu qədər. Bizi izlədiyiniz üçün təşəkkürlər. Bir daha hər birinizi bu gözəl bayram münasibəti ilə təbrik edirəm.